Fizik, gündən günə böyüyən və onlarla insanın həyatını dəyişən Yojek Group komandası. Kim təxmin eləyə bilərdi ki, 2 il bundan əvvəl yaranan proyektimiz bu qədər insana qazanmağa kömək olacaq. Üstəlik, tam təhlükəsiz və onlayn. Əvvəl çoxlarımız üçün bu mümkünsüz, hətta gülməli görsənirdi. Özün üçün işləmək, sıfırdan öz biznesini başlamaq. Amma biz birinci addımı attıq. Düzdür, biz qorxurduq. Yaxınlarımız və ətrafımız bizə inanmırdı. Amma əsas odur ki, sən özün elədiyin işə inanasan. İndi isə faktlar bizim yerimizə danışır. Bizim proyektin köməkliyi ilə bir çox insan həyat səviyyələrini dəyişdilər. Şirkət hesabına səyahətlərə yollandılar, dostlar qazandılar və müstəqillik əldə etdilər. Biz hamımız bilirik ki, bir insan səhv eləyə bilər, amma yüzlərlə, minlərlə insan yanıla bilməz. Siz soruşacaqsınız ki, bu qədər insan nə ilə məşğuldur? Yojek Group komandasında işləyərək, menedjerlər yeni gələn insanlara hazır plan ilə işi və eyni anda pul qazanmağı, premiyalar almağı öyrədir. Üstəlik, siz bu biznesi gələcək nəsillərə ötürə bilərsiniz. Bizim menedjerlər yeni işçiləri mütəxəssislərə çevirməyə çalışırlar. Biz sizi Yojek Group-a bu imkanları əldə etməyə çağırırıq. Biz bura arzularımızı reallaşdırmağa gəlmişik. Amma həm də biz bizim kimi qadınlara öz arzularına çatmağa köməklik eləmək istəyirik. Sən də arzularını və məqsədlərini reallaşdırmaq üçün birinci addımı at.